Hər vaxtınız xeyir, problem varsa problem yoxdur deyib başlayırıq. Problemlərin həlli isə bizim birgə işimizdən başlayır. Əgər işıqlandırılmasına ehtiyac bildiyiniz probleminiz varsa, onu bizə yönəldirsiniz. Bunun iki yolu var. Birincisi, poçt vasitəsilə belə ki, ətraflı izahını verdiyiniz şikayət məktubunu Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21-ə göndərirsiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərti ilə. İkinci üsul isə qaynar xəttimiz olan 055-510-0202-dir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Bu nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə, başlayırıq. Əvvəlcə bugün izləyəcəyimiz sujetlərlə qısaca tanış olaq. Yevlaxın Əcəmi kəndinin yol problemi. Axsuda zəlzələdən qəzalı vəziyyətə düşmüş ev. Hövsanın çoxsaylı problemlərindən danışacağıq. Suraxanı rayonu Hövsan qəsəbəsindən ünvanımıza şikayət məktubu daxil olub. Daha doğrusu, qəsəbənin sütçülüyü safxoza adlanan ərazisindən. Məktubda ərazinin bir neçə problemlə üz-üzə qaldığı qeyd olunurdu. Əməkdaşımız İlkin Abbas deyilən ünvana gedib və məktubda yazılanları gözü ilə görüb. Onun gördüklərini və araşdırmalarını birlikdə izləyək. Çörək butkasının yanı, zibil qutusu tərəf, avtoyma məntəqəsinin arxa tərəfi. Qəribə və müəmmalı səslənsə də, bunlar Hövsan qəsəbəsində sütçülü safxoza adlanan ərazidə yaşayan sakinlərin sözgedən ünvana gəlməli olanlara verdiyi istiqamətlərdir. Bəli, gördüyünüz bu ərazidə yüzlərlə ev olmasına baxmayaraq, küçələr hələ də adsızdır. Bu isə burada yaşayan və gələnlər üçün bir çox problemlər yaradır. Küçələrin adları yoxdur, evlərin nömrələri yoxdur, təcili yardım lazım olanda çağırır, ünvanı tanımır, bilmir, gəzir, bütün küçələri gəzir, o da ki, xəstə üçün çox pisdir. Gedirəm bir yerə gələndə, avtobus gətirir, mənə salır orada. Oradan bura ayaqla gəlirəm. Ya da taksiyə deyirəm ki, mənə apar filan yerə, deyir, mən ora getmirəm, uzaqdır. Gedə bilmərəm, hansı ünvana gedirsən. Küçənin adı yox, evin nömrəsi yox. Qonağımız gəlir, bir, necə deyim sizə, bir lazım olacaq bir ərazini biz deyə bilmirik ki, deyirsən, gəl, Falan zibil qutusunun yanında deyən. Hövsanlıların bir də içməli su problemi də var ki, bu sakinlərə gündəlik həyatlarında əməlli çətinlik yaradır. İsti yay günlərində suya olan tələbatın çox olmasını nəzərə alsaq, sakinlərin çəkəcəyi əziyyəti təsəvvür etmək o qədər də çətin deyil. Bu qəsəbənin yaşlısı da, uşağı da hər gün kilometrlərlə məsafə qət etməli olur. Yox, onlar hansısa marafona hazırlaşmır. Onlar bir stəkan su üçün nə az nə çox düz 4 kilometr yol gedirlər. Məsələn, çox adamın quyusu var, heç bizdə şəxsən o quyu da yoxdur. Biz içməli su, oğlum elə düşəndə, ya indi qonşuya deyirəm ki, baçoqlarda gətir su. Şəxsən dünən elə bizim uşaqlarda heç su tapılmadı ki, su içək. Qonşudan gedib bir vedrə gətirmişəm, o suyu içmişik. Başımızı, özümüzü, gözümüzü yoruq, bütün əlimiz, ayağımız buz bağlayır, ağappaq oluruq. Çox pis vəziyyətdəyik, çox. Əkindir, həyatda işlətməyə sudur, bu qurun sularından istifadə olunur. Bunu da içməyə, paltara, nə bilim, belə paltar uyana heç bir Yəni, işlətmək olmaz. Hələ burada qurun suyundan içənlər də var. Çaydı, yeməkdi, içib zəhərlənənlər olub hətta burada. Müsahibim qız Yetər xala isə deyir ki, mən suya olan tələbatımı ödəmək üçün qarın yağmasını gözləməli oluram. Bəli, düz eşitdiniz. 20 ildən çoxdur ki, bu xanım qarın yağmasına ilk sevinənlərdən biri olur. Bakı və ətraf ərazilərə qarın 5 ildən bir yağmasını da nəzərə alsaq, qız Yetər xalanın çəkdiyi həsrət başa düşüləndi. İndi maşını olan geri gətirib 2 qap, olmayanda məcburuq 10 manat, 15 manat veririk, baçoqlar qoymuş, onları doldururuq, o sudan istifadə edirik, içirik. Qarı yığıram, verdiri, yaparam, qoyuram, əriyir, uşaqlarını tökürəm, əlin, əyəxin, yuyuram. Siz qış aylarında qar əyirdi bir istifadə edirsiniz su kimi? Hə, bu neyiniyək? Əlimizi, əyağımızı uşağını ona yürür, neyiniyək? Hövsan sakinlərinin bu problemləri ilə bağlı Suraxanı rayon icra hakimiyyətinə müraciət etdiyi, qurumdan qəsəbənin atsız küçələri ilə bağlı məsələdən agah olduqlarını və problemin yaxın zamanda aradan qaldırılması üçün bir sıra işlər görüldüyünü bildirdilər. Hövsan qəsəbə icra nümayəndəliyindən də münasibət öyrəndik. Hövsan qəsəbəsində atsız küçələrlə bağlı rayon icra hakimiyyəti müvafiq mərkəzi icra hakimiyyəti orqanına rəsmi müraciət ünvanlayıb, Artıq həlli istiqamətində də işlər başlanılıb. Qəsəbənin içməli su probleminə gəlincə, Anar Əsədullayev deyir ki, yay aylarında suyun verilməsi müəyyən qrafik əsasında olduğu üçün fasilələr qaçılmazdı. Adi vaxtlarda Hövsan qəsəbəsində içməli su fasiləsi olaraq sakinlərə verilir. Sadəcə olaraq yay aylarının isti keçməsi, suya olan tələbatın kəskin artması səbəbindən suyun verilişində qrafik tətbiq olunur. Bəzi hallarda
sutka ərzində su fasilələrlə verilir. Bu da birbaşa havaların isti keçməsi və suya olan tələbatın artması ilə əlaqədardır. Problemlərin həlli ilə bağlı sakinlərə vədlər və ümidlər verildi. Qısa zamanda onların içməli suya olan tələbatı öz həllini tapacaq. Əks halda hövsanlılar növbəti dəfə qarın yağmasını gözləməli olacaqlar. Yevlaxın Əcəmi kəndinin sakinləri də səslərinin eşidilməsini istəyənlər arasındadır. Onlar yol problemi ilə üz-üzədilər. Qışın palçığından canı qurtaran əcəmililərin indi də asfaltsız yoldan qalxan toz torpaqla problemi var. Kəndə nə zaman yeni yol çəkiləcək, bunu izləyəcəyiniz sujetdə biləcəksiniz. Bax, yaxın gəlin, görsün, bax, toza baxın. Görün, buradan keçər gedir. Bu hamısı bizə ziyandır. Uşaqlarımız dərsə gedə bilmir. Yevlax rayonu Əcəmi kənd sakini Cabbar Bayramov deyir ki, kəndin yol problemi onun əsəblərini tamamilə tarıma çəkib. Kənd sakinlərinin sözlərinə görə bu yaşayış məntəqəsinin yolu binəyi qədimdən asfalt üzü görməyib. Artıq illərdə əcəmlilərin dərdinə çevrilən yolsuzluq insanların yayda toz torpaq, qışda isə palçıq içində olmalarına səbəb olur. Böyük əziyyət çəkən kənd sakinləri bu problemlərinin tezliklə həll olunmasını, nəhayət ki, yollarının asfaltlanması ilə ağ günə çıxacaqlarını səbirsizliklə gözləyirlər. Yolumuzdan narazıyıq, razı deyilik. Yox, daşdır, qumdur, nə bilim, mən nə rahatıq, yolumuz nə rahatdır. İstəyirik ki, düzəlsin bizim yolumuzda, başqa kəndin yolları üçün bizim yolumuzda yaxşı olsun. Biz bu kənddə yaşayandan mən özümü bu yaşadan tanıyan gündən görməmişəm bizim kəndimizə asfalt olsun. Yalnız həmişə palçıq olub, düzdür, bəzi qurumlar köməkliyi eləyiblər, daş töküblər, amma asfalt görməmişik. Xahiş edirəm bu işlə əlaqədar olaraq adiyyatı qurumlar bizə köməkliyi eləsin. Bizim qışda palçıqdan, yayda tozdan heç bir imkanımız olmur ki, yeriməyə. Məktəbə uşaq yola salırıq. Təmiz şəkildə yola salırıq, qaydanda nə gündə olur. Xahiş edirik bu barədə adiyyatı qurumlara. Xahiş edirik, artıq dərəcədə bizim bu işimizə əncam çəksinlər. Yolun bu vəziyyətdə olmasına nəinki böyüklər ilə kəndin balaca sakinləri, əsasən də məktəblilər əziyyət çəkirlər. Sürücülər isə torpaq yolda hərəkətin dözülməzliyindən şikayətlənirlər. Bütün kəndlərdə hər yerdə yol var. Hamıya asfalt çəkilib. Biz bu yolu ya qışını, ya yayını işləyə bilmirik. Uşaqlar tələbədir. Hamısı məktəbə gedir. Hamısı məktəbə gedir. Toz, maşın keçir, tozda uşaq boğulur. Biz bilmirik niyə eləyək, dərdimizi kimə deyək. Qışda yenə elə, uşaq yolla gedir, palçıq, maşın keçir, üstü baş batır, ayaqlar batır. Bu insan neynəsin? Sakinlərin şikayəti ilə bağlı sualımızı Yevlax rayon icra hakimiyyətinin Əcəmi kənd inzibati ərazi dairəsinin nümayəndəsi Şahin Əliyev cavablandırdı. Kəs yolları ilə əlaqədar onu bildirmək istəyirəm ki, aşağı Salambat Əcəmi kəs yollarını əhatə edən 3 kilometr yol bələdiyyə və nümayəndə tərəfindən hamarlayıcı texnikalarla vaxtı-vaxtında hamarlanır, çökək yerlər doldurulur və 2021-2023-cü ilin dövlət proqramına bu yolların asfaltlanması layihəsi düşmüşdür. Yaxın vaxtlarda bu kəndin asfaltlanması işləri öz həllini tapacaqdır. Əcəmlilərin yolsuzluq problemini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən də soruşduq. Ölkə ərazisində kompleks şəkildə həyata keçirilən yol təmiri işləri təmirə ehtiyacı olan bütün qəsəbə, kənd, rayon yollarının bərpası üçün hesablanır və hər birinə əhatə edir. Lakin qeyd edək ki, bu proses mərhələli şəkildə tədbirlər planına əsasən həyata keçirilir. Bildirək ki, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində cari il ərzində Yevlax rayonu üzrə Qaroğlan və Quşçu kənd yollarının təmiri artıq icra olunub. Həmçinin Yevlax rayon Əcəmi kəndinin yollarının təmiri də tədbirlər planına uyğun olaraq növbəti mərhələlərdə nəzərdə tutulub. Deməli, əcəmlilərə hələ indən belə də yollarının təmir olunub istifadəyə veriləcəyi günü səbirsizliklə gözləmək qalır. Axsunun Daşdəmirbəyli kəndindən olan Hüseynovlar ailəsinin evi nə daşdandı, nə dəmirdən. Çiğ kərpiclə uzun illər əvvəl tikilmiş bu ev hər an uçmaq təhlükəsi ilə üz-üzədir. Səbəb isə 2 il əvvəl Axsuda baş vermiş zəlzələdir. Niyə bu müddət ərzində ev təmir edilməyib? Bu sualın da əsaslandırılmış cavabı var. Ən yaxşısı süjeti izləyək. 2019-cu ildə Axsuda baş verən zəlzələnin fəsadlarının aradan qaldırılması istiqamətində bir sıra tədbirlər görülsə də, hələ də bu ərazidən olan şikayətçilər qalmaqdadır. Bunlardan biri də Daşdəmirbəyli kənd sakini Tərxan Hüseynovdur. Onun çiğ kərpicdən tikilmiş evinin vəziyyətini hətta uzaqdan görmək kifayətdir ki, ağlına belə bir sual gəlsin.
axı burada necə yaşamaq olar? Elə ailə də deyir ki, bu evdə mümkün olduğu qədər az vaxt keçirməyə çalışırlar. Axı bir toxunuşdan uçub gedən bu evin tamamilə çökməyəcəyinə kim zəmanət verə bilər? Zaman-zaman belə təhlükəli anlar yaşanır da. Ev sakinləri, xüsusilə uşaqlar artıq səksəkə içində yaşamaqdan beziblər. Ailə üzvlərindən söz düşmüşkən onlardan biri də ailənin oğlu Nemət Hüseynovdur. O, həm aprel, həm də vətən müharibəsinin iştirakçısıdır. Laçının azad olunmasına görə medalı ilə təltif edilmiş Nemət hazırda səhhətindəki problemlərə görə müalicə alır. Biz isə onun valideynlərini dinləyək. Külək olanda, yağış yağanda görsəncə çək-çək-çək eləyir. O yananda uşaqlar qaçır çıxır külə. Bəli, bəli, qəzəli vəziyyətdədir, hamısı uçur dağılmaq üzərindədir, eləcə get-gedədə ki, qorxu vəziyyətdə qalmış. Hər tərəfi uçub, arxadan da uçub, çökür. Taxtalar hamısı çürüyüb. Tökülür, gecə yatanda bir şak-şak, şak gəliyən kimi balaca şak gəlir, olay Allah qışqıra-qışqıra gedir, ay mama, ay ana, nətər eləyim, başıva dönüm, necə eləyim? Heç ilə gədmək düşmür, uşaqlar ki, dartıb sürüyü çatdım çölə, çatdıq çölə. Bir də uçsa altında qalacaq və nətər eləyim, neyinək? Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinə ünvanlanmış müraciətin cavabı diqqət çəkdi. Belə ki, Tərxan Hüseynov özü vaxtı ilə təmir bərpa işlərindən imtina edibmiş. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin mütəxəssislər tərəfindən evə baxış keçirilərkən evin qəzalı olduğu məlum olub və dərhal layihə smeta sənədləri hazırlanaraq tikinti şirkəti ilə bərpa işlərinin aparılmasının həyata keçirilməsinin üçün müqavilə bağlanıb. Lakin tikinti bərpa işlərinin həyata keçirilməsi ərəfəsində vətəndaş bərpa işlərinin aparılmasından imtina edib və bununla bağlı podratçı şirkət tərəfindən akt imzalanıb. Aktın imzalanmasında rayon icra hakimiyyətinin nümayəndəsi, rayonun baş memarı da iştirak edib və imtina haqqında akt adiyyatı üzrə digər qurumlara da tərəfinizdən təqdim olunub. Bu səbəbdən də bərpa işlərinin aparılması mümkün olmayıb. Ailəyə bu problemə görə yenidən əlaqədar qurumlara rəsmi müraciət etmələrini tövsiyə edirik. Ümid edək ki, sakin deyilən kimi yenidən əlaqədar təşkilatlara rəsmi müraciət ünvanlayacaq və problem öz həllini tapacaq. Beləliklə, bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri həm poçt ünvanımıza, həm də qaynar xəttimizə yollamağa davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.